Məşhurlardan daha çox xəbər almağa hazırsınız? ATV Maqazin Onlarlanın xəbər turu başladı. Şov biznesin sirli sakinləri bir araya gəldi. Hər zaman tapmacalı atmacaları ilə seçilən şou əhlini dedik, bu dəfə biz sınağa çəkək. Ətindən kabab olmaz, qanından kasad olmaz. Açması... Nə? Yeməlidir. Buyda. Heç xoşuma gəlmədi. Bilmədim, baxım. Gəlin baxaq görək, bizim çox bilmiş məşhurlarımız bu sınaqdan necə? Üzü ax çıxdılar ya yox? Dırnaq. Məncə olmalıdır, yoxsa yox. Nədir? Nar çiçəyi, nar! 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 Xalqarsız Zülfiyə xan Babayeva onları oxumağa çağırdı. Oxu, hamımız mənə bir yerdə oxuyun. Təzəcə sevinmişdik ki, işin əsli astarı ortaya çıxdı. Sən demə söhbət Zülfiyə xanımın yeni Oxu adlı ifasından gedir. İki gün gecə gündüz sərasər, səhər saat 7-dən axşam gecə saat 3-ə kimi işləmişik. Ötən gün doğum günü olan Namiq Qaraçuxurlu görəsən ad gününü necə keçirtdi? Mən doğum günümü heç bilmədim necə keçirtdim. Yollarda, orada, burada. Vaxtın hardan gəlib, hardan getdiyini bilməyən Namiqə isə ən böyük sürprizi qızı edib. İlk təbriki, təbii ki, ailə üzvlərimlə. Və belə bir də atkritka yazıb, o danışıb evdə yazıblar. Bahalı saat arzul, yəqin uşaq görür, heç vaxt saat təxmiram ona görə. Keçək Namiqin ağılları qarışdıran duet mövzusuna. Qarşıda böyük bir layihəm var, təkliflər almışam, kişi sənətçisidir. Azərbaycana aidiyyatı yoxdur. Sən demə, nəvayinin adını çəkməklə Qaraçuxurluya yeni ideya vermişik. Mənim mahnımı oxuyub, bəli, belə bir şey var, amma yaxşı ideyadır. Qədər ah edirəm, ufanı dünyanı, dərd odağına bənzədirəm. İnşallah mən bu yaxınlarda Moskvaya gedirəm, Allah qoysa görüşəcəyik, ola bilər nəsə bir şey yaransın. Yaxşı deyəm. Bu həftə əlim yaman düşərli oldu. İnstagram məndən sonra bizim Əhməd Mustafayevı da rəsmən tanıdı. Fikirləşəm ki, yaradıcılığıma bir stimul oldu, bir əzizə təkan verdi. Amma onun bu sevincinə soğan doğrayanlar da tapıldı. Amma mən heç bir məbləq ödəməmişəm, mənə də təklif gəlmişdi. Hansı ki, müəyyən bir məbləq nəzərdə tutulub demişdi ki, bunu versən, biz bunu sənin üçün eləyərik. Əgər bu mənim haqqımdırsa, mən bunu bununla ala bilməm. Yəni, o biraz özüm-özümə elə bir rüşvət verirəm, biraz özümü elə hiss eləyirəm. Az qala J-Lo performansı göstərən Sevda Yahyayeva izləyicilərini mat qoydu. Onu biz iki günə hazırladıq. İndi görün, bir ay getsəm məşqə, rəqsə görün, nələr eləyərəm. Amma belə bir fikrim var, inşallah. Rəqs qrupu ilə çox maraqlı bir şey edəcəm. Şou əhlini bir araya toplayan səbəbi isə ənənəvi olaraq hər il Göyçayda keçirilən Nar Festivalı oldu. Axşamınız xeyir olsun, əziz Göyçaylılar! Göyçayda çox böyük möhtəşəm izdiham yaşanır. Bayramınız mübarək olsun, istər bizim bayraq bayramımız, istər Nar bayramımız. Göyçaydayıq, bütün göyçaylıları salamlayıram buradan. Nar bayramımız mübarək olsun. Gözəl və xalqımızı özəl gün münasibəti ilə təbrik edirəm. Azərbaycan xalqımızı bu gözəl bayram münasibətlə təbrik edirəm. Səhnə
yenə də barmaqlarımı hiss eləmirdim, amma buna baxmayaraq minlərlə insanlar burada konserti izləməyə gəliblər. Xalq artistimiz Mələkxan Məyyubova kameramızı görüb, başladı dost doğmaca qardaşı oğlu Romaldan şikayət etməyə. İllərdir gileyliyəm, bibi səndən gileyli, gileyli. Ona görə olma məndən gileyli, nə qədər Romal mənə mahnı yazmayıb, mən ondan gileyli, hətta küsələ bilərəm. Hamıya havayı mahnılar satan Romal, bəs görəsən öz bibisi niyə mahnılarından məhrum edib? Bilsiz, mən çox ehtiyat edirəm Mələkxan xanımdan işləməyə, baxmayalım ki, doğmamdır, bibimdir. Bu ifadan sonra çətin Romal yox deyə bibisinə. Aləm gözəl, həyat gözəl, sevənlərin gözlərində. Elin xalqın qarşısında söz vermisən. Bir daha söz verirsən, mənə mahnı ver. Mən çox sevinirəm, mənim üçün şərəf olar ki, mən bir-birimlə doğrudan duet oxuyum. Baxmayaraq doğmayıq, amma çox mən ehtiyat edirəm. ATV-nin sevimli cütlüyü Zaur və Günay bu dəfə Şirinlər Şirini qızları Dilavərlə qarşımıza çıxdılar. Yəni biz hamımız buradayıq. Bəlkə nəvələrimiz də burada olacaq, inşallah Allah nəsib eləsin. Bizim Dilişi isə yaman bir kef gördü. Sən demə, Dilavərin dərdi maaş dərdidir. Yorulmuşam. Yorulmuşsan? İşdən yorulmuşsan yoxsa? İşdən yorulmuşam. İşdən yorulmuşsan. Sən maaş alırsan mı? Yox. Maaş almırsan sən? Hardan? Hazır müəllim eşidirsiniz. Mənim qızım aparıcıdır və maaş almır. Xahiş edirəm sizdən, onun maaşını yazdırın. Sonra etiraz eləyəcək sizə. Sevimli həmkarlarım, fürsət bu fürsətdir deyib evlərinə gələn qonaqlardan da söz açdılar. Artıq bu il 18 il tamam oldu, 19-cu ilə keçir. 19 ildir ki, buradayıq və 19 ildir ki, biz burada doğulduq. Mən burada doğulduğumu hiss eləyirəm. 19 ilin 13 ilini mənlə bərabərdir, 6 ilini bərabər olmamışıq da, mən onda əli məktəbdə oxuyurdum. Sən mənim günüm ayım, sən mənim əkiz tayım. Yəni, Zaharla Günaydın bir evimiz olaraq siz burada elə sənətkarları görə bilərsiniz ki, bəlkə yəni, böyük çıxmasın, başqa verilişlərdə, başqa proqramlarda görməyəcəksiniz o insanı. Yəni, görsəniz belə, amma bu formatda görməyəcəksiniz. Çünki onlar burada özlərini çox rahat hiss eləyirlər. Bu həftə toy-toya qarışdı. Hətta rəqəmlərdə də seçilməyi sevən bizim məşhurlar məhz elə 11-ci ayın 11-ci günündə toy edib şo əhlini bir araya gətirdilər. Gün. Həm müğənni Azad Şabanovun, həm də Pantomim Teatrının direktoru Elman Rəfiyevin oğlunun toy məclisi baş tutdu. Elman, gözü dolusu görəsiz, xeyrin görəsiz, nəvə nəticə görəsiz. Kamran səbinə həyat qurarlar. Biz də onun yaxın əzizləri, dostları kimi təbii ki, yığışmışıq bura onun başına ki, onu təbrik eləyək. Onların hər ikisinə birgə qocalmağı və birgə xoş günləri, xoşbaxt günləri görməyi arzu edirəm. Mənim bu oğlumun toyunda onlarsız toy ola bilməz. İnşallah ki, bir qala qursunlar ki, o qalaya yad adamlar girməsin. Və biz Kamranı təbrik edirik, xanımını da xoşbəxt olsun. Ürəkdən təbrik edirəm, candan, ciyərdən. Svadba, svadba, budit skorye, ne çudesi na zemlye. Pesni, pleski, zastorye, budut sena veseli. Bir ildən çoxdur ki, nə efirlərə çıxdı, nə də şov biznesdə göründü. Almaz Ələsgərli uzun müddətdən sonra ilk dəfə ATV Magazin onlarla da. Mən ölsəm də səhnədən ayrılan deyiləm, çünki bu mənim canımdır, ürəyimdir, bu mənim çörəyimdir, hə? Ələsgərlinin uzaqlaşma səbəbi. Biraz ürəyimdə kövrəlmişdim, amma hər şey yerinə gəldi. Yəni, biraz, nə bilim, hər şeydən incimişdim. Özlüyümdə incimişdim hər şeydən, hər kəsdən. Nəsə dincəldim, keçdi hamısı.
İndi inşallah yaxşı olar. Sensizlik qurbətimiş, qurbət mənə dərd oldu. Almaz xanım fasilə versə də tez öyrənənlərdəndir ya. Məşhur atmacalarından da geri qalmır. Mənə deyirlər dostlarım, mənə deyirlər ki, sən brendsan. Ah, artıq sən brendsan. Biraz tərifliyim özümü. Bu zamanədə geri özünü tərifləyəsən. Tərifləməsən, heç kim deyilir. Yəni, sənət odur ki, tarixdə qalasan, inşallah bir az müddətdə biz sizi sevindirəcəyik. ATV Magazin onlarla, Afaq, mən səni öpürəm, mənim gözəl bacım. Bədxalq düşmənlərimiz daha bir mahnımızı uğurladı. Bu hadisə artıq ikinci dəfədir ki, onun başına gəlir. Mənə aid olan mahnını uğurayıblar. O səni görür getmədim. Sırf mənim üçün yazılır. Musiqisi Tunarın, sözləri meyxanaçı Oktay'a aiddir. Mən 2012-ci ildə oxumuşam. Dedim canım gözüm sənə, məni odasanma yerə. Bunlar da 2014-də kim oxuyublar. YouTube-a o vaxtı yəni yerləşdirilib. Amma Eldəniz Məmmədovun bu dəfə susmaq fikri yoxdur. Nəzərimdə var ki, Avropa Məhkəməsinə bu haqda mən şikayət edəcəm. İnsan hüquqları, burada müəllif hüquqları var. Müəllif hüquqlarım oğurlanıb. Eldənizin başı mahnı qalmaqalına qarışdı. Babək Niftəliyev isə yeni klipini üzə çıxartdı. Çəkilən Azərbaycan adlı mahnı deməzdi, mən ona əsər deyərdim. Mahnını bəstələyərkən mən inanmazdım ki, daha belə uğurlu alınsın. Təbrik edirəm, klip gözəl alındı. Azərbaycanımıza aid olan bu mahnı çox gözəl səslənib. Təbrik edirəm həm bəstəkarı, həm yazarı, həm də mənim dəyərli dostumu, əzizimi, Babək Niftəliyevi. Eldar Qasımov uçmaq fikrinə düşdü. Bax, uçuram. O, bu arzusuna yeni mahnısında qovuşdu. 9 il olar ki, bu mahnı artıq Eldarındır. Axır ki, bəxt açıldı mahnından və düşünürəm ki, çox zövqlü bir mahnı ərsiyə gəldi. Bəstəkar Ülviyə Bəbirli ilə yenidən işbirliyi quran Eldar mahnıya yaxın günlərdə klip də çəkəcək. Yerdən itələnib, bax uçuram. Və mən düşünürəm ki, Bax, uçuram mahnısı ən uğurlu, Azərbaycan bazarında ən uğurlu mahnım oldu bu il. Bütün acıları mən unudaram, özümü sözümü. Göyçək Fatimə bu dəfə səhnəyə çıxıb sevənləri üçün rəqs etdi. Konsertimizin adı artıq silsilə olduğuna görə biz Cümhuriyyət solo konsert adını qoyduq. Fərqli və qeyri-adi filmlərin nümayişi ilə seçilən Cinema Plus yenə ənənəsinə sadiq qaldı. Bu həftə Ford Ferrari-yə qarşı filminin premyeradan öncə təqdimatı keçirildi. Film real hadisələr əsasında çəkilib və Amerikalı dizayner və mühəndislərdən bəhs edir. Vəssalam, xəbər turu tamam. Darıxdığınız simaları gördünüz, xəbərlərini aldınız. Turumuzun növbəti dayanacağında hansı məşhurlar olacaq? Bax bunu ancaq düz bir həftədən sonra baxıb bilə bilərsiniz.